Ağstafa rayonunun Böyük Kəsik kəndində şəhid Seyfəddin Muradovla vida mərasimi keçirilib. Mərasimdə onun müəllimləri, hərbçi yoldaşları, ictimaiyyət nümayəndələri iştirak ediblər. Erməni təxribatının qarşısını alarkən şəhid olan Seyfəddin Muradov 8 il hərbçi kimi xidmət edib. Gizir Seyfəddin Muradovu hər kəs qorxmaz, vətənə bağlı bir gənc kimi tanıyıb. Atası deyir ki, o bayrağı həmişə başının üstündə tutardı. Çox, çox bayraq sevgisi var, çox. Hər kəm desən, Seyfəddin, öyə gələndə də özümlə bayraq alıb gətirib, öyə qov. Bayraq bizim qururumuzdur, qeyratımızdır. Torpaq uğrunda biz bu bayrağı açmışıq. Seyfəddin Muradovun qəlbi daim vətən eşqi ilə döyünüb. Müəllimi də hərb sahəsinə marağının daha çox olduğunu deyir. Özünü göstərən uşaq idi. Hər tərəfli vətənpərvər, vətəni sevər, özünü sevdirən bir şagird idi. Hərbi yarışlarda bizdə yarışlar həmişə yaxşı yerlər tutmuşuq. O yarışlarda fəal iştirak edir. Uyğuru da yaxşı idi. Hər sahədə bir əli gedən uşaq idi. Sakit uşaq idi. Hər tərəfli, özünü sevdirən uşaq idi. Bizlə 44 günlük müharibədə olmuşdu. Burada hamımız orada bu bizdən rütbəcə yuxarı olduğu üçün həmişə bu bizə öz öyüt nəsihətlərini verirdi. Həmişə vətənpərvər haqqında, vətən haqqında, bizim bu Qarabağ torpaqlarının işğalı azad olunması haqqında həmişə öz məsləhətini verirdi. Şəhidimiz Qarabağ Azərbaycandır. Şəhidlər ölməz, vətən bölünməz şüarları ilə dünyaya göz açdığı Böyük Kəsik kəndində torpağa tapşırılıb. Dəfn mərasimindən sonra dövlət bayrağı şəhidin atasına təqdim olunub.